Çox dəyərli dostlar, İbrahim Dağlaroğlu tərəfdən vətən həsrəti ilə, yurd eşqi ilə bir qəmli şeir. Ağırdır. İtirib gəldiyimiz elin, obanın dərdini, sərini çəkmək ağırdır. Rəhm eylə deyərək ulu Tanrıdan, sürünüb diz üstə çökmək ağırdır. Unutmaq ağırdır kədəri, qəmi, qurutmaq çətindir gözlərdən nəmi. Sızlatsa qəlbləri bir sevgah dəmi, ağlayıb göz yaşı tökmək ağırdır. Ayrılıb vətəndən didərgin düşmək, ocaqda qazanın buğuna bişmək, çıxıb dağ başından geri sürüşmək, öz doğma yurdundan köçmək ağırdır. Əydi qamətimi qüssə qəm əydi, axan göz yaşlarım demə ki meydi, düşmən atdığı ox sinəmə dəydi, baltayla zəmiyi biçmək ağırdır. İbrahiməm, yorulmadım yollarda, gözüm yoxdur nə dövlətdə, nə varda. Vətən torpaq satıldıqca bazarda, özümə yurt, yuva seçmək ağırdır. Özümə yurt, yuva seçmək ağırdır. Bütün vətən sevərlər, yurt sevərlər, hər birinizə can sağlığı arzu edirəm.